Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Öten gün Ukrayna arazisine 100'den çok raket ve 7 şahit pilotsuz təyyarəsi atılıb. Oxu24.com haber verir ki, bu barədə Amerika müharibənin öyrənilməsi institutunun gündəlik bülletində məlumat verilib. İnstitutun analitikləri qeyd edirlər ki, Rusiya tərəfi sayı məhdud olan sursat tələb edən bu cür zərbələrin effektliyini şişirdir. Hesabatda həmçinin qeyd olunur ki, cəbhə xəttində ciddi dəyişikliklər yoxdur. Rusiya qüvvələri Svatova və Kriminalnaya şəhərlərinə şimal-qərbində Baxmut vilayətində və Donetsk vilayətinin qərbində hücumlarını davam etdirir. Zaporojye vilayətində də fərdi döyüşlərin getdiyi bildirilir.